uygulandığında o şehitlerin sırasında olurdu. Hacı dedi, danışın şehitlerin elə məqamlarından, mən oğlum haqqında danışmak istedim ki, benim oğlumun kalbində Allah'a ve vətəni sevgi var idi. Həqiqətən iki sevgi onun ürəyində əbədi bir şey idi. Bilmirəm, ya Allah onu belə yaratmışdı. Hər ziyarətində 3 günlük, 5 günlük məzuniyyətə gələndə o istər Tunqayıt, istər Bakıda şəhidlər qəbanını yad edirdi. Həmişə öz statuslarında, sosial şəbəkələrində şəhidləri paylaşırdı. Mənim oğlum tərbiyə getməmişdən əvvəl 2015-ci ildə qardaşı ilə Məşəd ziyarətini getdi. Mən orada olmamışam. Qardaşı danışır ki, orada mərsiyələr deyiləndi, ama için o kadar ürəkdən ağlayırdı ki, şəhidlərimizə deyilən mərsiyələrə. Və oradan qaydandan sonra çok büyük bir təəssüratla qayıtmışdı Məşəd şəhərinə. Deyirdi ki, ana, bu dəfə qrupdan getmişik. Mən arzu edirəm, bir dəfə qismət olsun, mən tək gedim. Orada mən zarar var idi, mən onları daha yaxşı ziyaret edə bilmədim, daha yaxşı qoy edə bilmədim. Həqiqətən, bax, onun dediyi sözləri danışıram mən. İlkin Tərtər Ağdərə uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid oldu döyüş meydanında. Mən bunun üçün oğlunun qarşısında baş əyirəm, onun ruhu qarşısında baş əyirəm, zəmi şəhidlərimizin. Çünki candan əziz